Salam dostlar, mən Gülyə Mexray, sizi kanalımda görməyimə çox şadım. Mən bugün mayonezin necə hazırlanmasını sizlərə göstərəcəyim. Mayonez deyə bilmərəm nə dərəcədə xeyirlidir, amma mən onu çox xoşlayıram. Bunun üçün bizə lazımdır 2 ədəd yumurta, 2 stəkan bitki yağı, 1 xörək qaşığı sirkə, 1 çay qaşığı qorçica, və duz. İndi isə keçək hazırlanmasına. İlk öncə yumurtaları sındırdım. Sonra isə bu saydıqlarımın hamısını öz qaydasında əlavə edəcəm. Gördüyünüz kimi hamısını əlavə etdim və mikserlə 10 dəqiqə qarışdırırıq. Qaşıqla yoxladıqdan sonra yenə 10 dəqiqə qarışdırırıq. Əgər blenderiniz varsa, mayonezi hazırlamaq üçün 5 dəqiqə bəs edər. Amma mikserlə ən çoxu yarım saat çalmaq lazımdır. Beləliklə, 30 dəqiqədən sonra bizim mayonezimiz hazırdır. Baxın, qatıdır, mağazadakı mayonezdən heç seçilmir, dadına isə söz ola bilməz. Siz də hazırlayın, nuş olsun. Əgər bu videomu bəyəndinizsə, like etməyi və yeni video resiplərimi qaçırtmamaq üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.